Mərhəbə, arkadaşlarım. Böyrəklər haqqında adlısperoq vasitəsi ilə birlikdə bakalım. Sağlı-solu bir cift orqan olan böyrəklər peritonumarkasında olaraq retroperitoneal konumda, omurğanın iki yanında, qarın arxa divarına yaslanmış şəkildə bulunurlar. Skeletotopik olaraq sağ böyrək T12-L3, sol böyrək T11-L2 düzəyində yer alır. Böyrəklər fasuliyəyə bənzər şəkildədirlər. Her böbreğin ön ve arka iki yüzü konveks bir diş kenarı ile konkav bir iç kenarı vardır. İç kenarda böbreğe girip çıkan oluşumlar içindekine bir yarık hilum renale vardır. Hilum renaleden böbreğin içine doğru sinüs renalisi olarak adlandırılan bir boşluk uzanır. Hilum renaledeki yapılar önden arkaya doğru vena renalis, arteria renalis, pelvis renalis üretir şeklinde sıralanmıştır. Böbrəklərin yapısı, böyrəyə frontal bir kesi yapıldığında içdən dışa doğru 3 fərqli bölyə ayırdıdılar: pelvis renalis, medullarenalis, cortex renalis. Pelvis renalis təpəsi hilum renaldən çıxmış, ureterlə Uzanan, gövdesi sinüs renalis içine oturmuş, kas ve zardan yapılı huni şekilli bir bölümdür. Pelvis renalis, proksimalde büyük ve küçük kaliksler şeklinde böbrek dokusu içine uzanır. Küçük ve büyük kaliksler pelvis renalis ve ureter arbor excretorius olarak adlandırılan boşaltım ağacını oluştururlar. Böbrek kitlesinin yaklaşık 2-3'ünü kapsayan medullar renalis, 8-18 adet piramidal yapı içerir. Tabanları korteks renalisə dəpiləri kiçik kolikslərə oturan piramidal oluşmalara piramiz renalis denir. Böyrəyin arterial kanlanması aorta abdominalisən ən böyük çift dalı olan arteria renalis ilə sağlanır. Hər bir renal arter arteria mesenteric superiorun həmin aşağısında olaraq L1 L2 düzəyində aorta abdominalisdən çıxar. Sağ renal arter daha uzundur. Kilomurenaliya yulaşan renal arter ön və arka diviziyona. Bu divizionlarda toplam 5 segmental dal ayrılır: Venae venoz kanı və renalis aracılığı ilə vena cava inferiora gedən olu. Böbrüklərin innervasyonu plexus renalis ilə sağlanır. Erkəklərdə bu plexusa aid liflərdə testisdən gələn sinirlər arasında bağlantılar vardır.